Durağı hava verdi. Yalmasın ötürməsi, Ramazanov! Və Vipsotda Bakı qapısı Murendin Oskar komandasını qolda əxlas edir. Və daha sonra Horvata qarşı qayda pozulur. Ramazanov bu görüşü nəsil qəhrəmanına çevirə bilər. I can give you the sky and the light will guide you. Run in the wild, I swear I'll find you. Open your mind.